bütün tedbirlerde Drive alanında iştirak edeyim. Yani bugün biz onun heyecanını, onun hisleri nezara alarak onu Selamet Hanım gel derdim yanına. Allah'ım. Sen bizim şehidimizin yadigarıdır. Ben sizden bizi təfir edeyim. Hazır. Təfir ki sizin hayat yoldaşınız böyle kahraman yol kesin. Ben size burada deyim, bazı burada diye, ben Jurnalistan'ın da burada diye, ben bir şey karşı edeyim. Ben Kuzan Bey'le icazesini alacağım. Biz mektep olarak, biz imkan vermeyeceğiz ki bunu başkası bizim əvəzimiz eləsin, biz eləyəcəyik. Kahramanımız hakkında təxminən bir saatlik bir sənədli film çəkəcəyik. O filmdə biz onun canlı əfsanə olan valideynlərini, valideynlərinin müsahibəsini alacağıq. Onun sivil rəhbəri İsmail müəllim və digərləri ki, əsgər yoldaşı. Mən bunu burada nə üçün elan edirəm?